Gecə saatlarında Bakının mərkəzində minik avtomobillərdən birində qəfil yanğın hadisəsi baş verib. Hadisə barədə məlumat daxil olan kimi Azərbaycan polisi və Fövqəladə Hallar Nazirliyinin əməkdaşları operativ şəkildə hadisə yerinə cəlb olunublar. Hüquq mühafizə orqanlarının gecə saatlarında da yüksək ayıqlığı və çevik fəaliyyəti nəticəsində ərazi dərhal nəzarətə götürülüb, təhlükəsizlik tədbirləri görülüb və yanğının daha geniş əraziyə yayılmasının qarşısı alınıb. Fövqəladə Hallar Nazirliyinin əməkdaşlarının peşəkar müdaxiləsi sayəsində alov qısa müddətdə söndürülüb. Bir daha məlum olur ki, ölkəmizdə əsayişin qorunması və vətəndaşların təhlükəsizliyinin təmin olunması istiqamətində Azərbaycan polisi və Fövqəladə Hallar Nazirliyinin əməkdaşları gecə-gündüz fədakarlıqla xidmət aparırlar. Onların operativliyi və məsuliyyətli fəaliyyətin mümkün ağır nəticələrin qarşısının alınmasında mühüm rol oynayıb. Hadisənin baş vermə səbəbləri ilə bağlı araşdırmalar aparılır. Sizi ilə mən Nüsrət Sakitoğlu, Press xəbər.